Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükür olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün, əhləbeyt əsabelərin üzərinə olsun. Uca Allah atla bizi ailəmizi qorusun. Biz danışmışıq Zil Hicayna necə hazırlaşmalıyıq? Çox istighfar etmək, tövbə etmək, günahlardan. Zil Hicran ilk 10 günü, yəni təxminən bu ayın 30-ndan, üyun 30-na yəqin birindən, ilin birindən başlayır bayram gününə qədər olan 10 gün. Altı buyruqran qvalifəcri və layəlin aşır. And olsun Sübçaana, and olsun 10 günə. Baxın, bu 10 gün Zil Hicran ilk 10 günüdür. İbn Abbas və digər təfsir çalımlərdən gəlir. Yəni o qədər əhəmiyyətlidir ki, Allah Taala əgər yarattığı bir şeyi and içirsə Onun şərəfli o günlərin nə qədər Allah dərgahında əzəmətli olduğunu göstərir. Baxın buyurub Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədis şərifində: "Məmin əyyəmül əmluṣ-ṣālih fīhinə əhabb ilallāh min hādhihəl əyyāmil əşr." Allah üçün, Allah dərgahında ən sevimli əməllər bu 10 gündə edilən əməllərdir. Fə qāla yā rasūl, dedi: "Ey Allahın rəsulu, vəl-cihād fī səbīlillāh Allah yonda cihaddan da mı üstündür?" Allah üçün sevlidir. Dedi bəli, Allah yolunda savaşmaqdan, cihaddan da bu 10 gün nədir? Üstündü. Yəni bu 10 gündə edilən əməllər sevilmidir Allah üçün. Ancaq bir istisna ki, o insan ki, malı ilə, canı ilə çıxıb Allah yolunda vuruşub heç bir şeyindən geri qayıtmıyob. Qalan hər bir şeydən nədir? üstünlü. Yəni bu gündə edilən əməllər Allah dərgahına nədir? Sevimlidir. Həmçinin Quran-Kəran buyurur. Baxın, ey əyyəmül məlumat ma məlum günlərdə, müəyyən günlərdə Allahı çoxlu zikr etsinlər. Yəni Allahı yada salsınlar, dua etsinlər. Nədir o? Əyyəmül məluma əyyəmül əşr bu ilk 10 günü. Ona görə də bu ilk 10 gündə biz nə ilə məli? Yəni 9 günün hamısını 10. günü bayram bayram günüydü. 10 yani zilhican 10. günü oruç tutulmaz. Zilhicen 9 günü. Yani bayram gününe kadar 9 günün hamsında oruçtan geçirmiyorlar. İstediğin günler orucdan geçirmiyorlar. Çoklu zikirleri artırmak en çok da ki Allahu Ekber, Allahu Ekber, La İlahe illallah, Allahu Ekber, Allahu Ekber, Velillahilhamd, artırmaq. Yəni zikirləri çoxaltmaq, salavatı çoxaltmaq, müstəbib namazları çoxaltmaq, yaxşı əməlləri çoxaltmaq, sədaqəyənə çoxaltmaq. Çünki bu ilk 10 gündə edilən əməllər Allah dərgahında ən sevimli, ən əzəmətli, ən pak əməllərdir. Başqa rivayətdə buyur ki, "Əfdal əyyamu dunya il içərisində ən fəzlətli günlər bu ilk 10 gündür." hətta yani ilk 10 günün 9 günü orucla keçirməsi hamsındır çünki bayram günü olmaz oruc qalan 9 günün hamsını orucla keçirməyə olar